əzizələrimiz, dərdi bilinən, bilinməyən xəstələrimizin acil şifa tapmalarına sələvat zikr edir. Zəmanə imami, ağamız imami zəman əleyhissəlamın zühurunun təcilinə sələvat zikr edir. Əuzü billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim və bihi nəstəin. Lə havlə və lə quvvətə illə billahil aliyyil azim. Rabbi şəhli sadri və yəssirli əmri və hlul əqdətən min lisani yəfqəhu qavli. Allahın salamı olsun siz əziz, dəyərli, möhtərəm məscidimizə sübhün bu çağında toplaşan hər kəsə və bizi izləyən dəyərli, möhtərəm izləyicilərimizə. Allahdan diləyək, etdiyimiz duaları, qıldığımız namazları, tutduğumuz orucları, Qur'an-ı Kerimdən oxuduğumuz ayətləri bizdən ali dərəcədə qəbul eləsin. Amin. Rəbbimizə bir daha sonsuz həmdələr, sənalar, şükürlər olsun ki, boynumuza minnət qoyaraq, ömrümüzdən fürsət verərək, bir daha mübarək, rəhmət, bərəkətlə dolu olan Ramazan ayında, sübhün bu çağında bizi sizinlə qarşılaşdırır. Bəli, bəzi nimətlər var, insanlar onun əzəmətinə, onun mahiyyətinə vara bilmirlər. Zamanla anlasalar da tam olduğu kimi anlaya bilmirlər. Və məhz elə mübarək Ramazan ayı da həmin o ilahi nimətlərdən biridir. Hərə başa düşdüyü qədər düşür, amma əminliklə söyləmək olar ki, başa düşdüyümüz belə onun tam mahiyyəti deyil. Tam, dolğun bir şəkildə onun haqqını əda edə bilmirik. Bəli, ənənəvi olaraq hər sübh, hər günün duasının şərhi izahı haqqında danışırıq. Bu günləri də mübarək Ramazan ayının artıq 8-ci gününə gəlib çıxmışıq. Allah ömrümüzdən möhlət versin ki, bu ayı sona dək Allahın bizdən istədiyi şəkildə bu savab və fəzilətli əməllərdən fayda aparıb, bəhrə aparan bəndələrindən olaq inşallah. Amin. Belə bir duala günümüzə başlayırıq. Allahım mərzuqni fihi rahmətəl eytam və itaamət ta'am və ifşaəs səlam və sohbətəl kiram bitəvlikə ya məncəəl amilin. Amin. Ya Rəbbəl aləmin. Günün duasında 4 kiçik və çox mühüm dualar edirik. İlki bu cürdür. Allahım mərzuqni fihi rahmətəl eytam. İlahi, bugün məni yetimlərə qarşı mərhəmət duyğusu ilə, yetimlərə qarşı rəhm edən və itaamət ta'am, sənin yolunda yoxsul insanlara, bəndələrə yiyəcək nələrsə bəxş etmək və ifşaəs səlam, salamı ucadan vermək və sohbətəl kiram bitəvlikə ya məlcəəl amilin. Ey arzu edənlərin sığınacağı, pənahı olan Allah, bugün mənə yaxşı insanlarla və salih əməl sahibi olan insanlarla həm söhbət olmağı, onlarla danışmağı mənə nəsib etkinə. Deməli, 4 dua. İlki, Allahım, bugün mənə yetimlərə rəhm etməyi, yoxsul insanlara yiyəcək nələrsə verməyi və salamı ucadan verməyi və bir də salih insanlarla, yaxşı insanlarla, gözəl insanlarla həm söhbət olmağı mənə nəsib elə. Amin, ya Rəbbən, aləmin. Birinci duanın üzərinə bir qısaca nəzər salmış olsa, Allahım,
Bugün məni yetimlərə rəhm edən, yetimlərə nəvaziş göstərən bəndələrindən qərar ver deməsi, baxın, uca Rəbbimiz Rəhmandır, Rəhimdir. Bismillahirrahmanirrahim, yəni bağışlayan və mehriban Allahın adıyla. Deməli, Rəhman bu dünyada həmi ona inanana, həmi inanmayana rəhm etmək mənasındadır. Rəhimsə Allahın xüsusi rəhmətidir ki, qiyamət günü yalnız ona inananlara rəhm edəcək. Bu dünyada bax, bəzən hətta Allaha inanmayanın maddi vəziyyəti inanandan daha yaxşı olur. Ər-Rəhman, yəni bu dünyada həmi möminə, həm də kafirə rəhm edər. Hətta inanmayana biraz daha çox edər bilirsən mi niyə? Da onun bəhanəsi qalmasın. Qiyamət günü deyər ki, sənə nə verməmişdim, nəyin çatmırdı, nəyin yox idi ki, sən qəbul eləmirdin. Amma sıxıntısı olan, mənəvi çətinliyi olan qiyamət günü rəhim, Allahın xüsusi rəhmətin onun haqqında şamil olar ki, bu çətinlik ilə, sıxıntı ilə yanaşı, amma Allahını qəbul elədi və Allahın əmrlərinə muti oldu. Deməli, burada belə bir insanı düşündürən məsələ var. Bu qədər mərhəmətli olan Allah, bu qədər sonsuz sözlə ifadə edilməsi mümkün olmayan rəhim və rəhman olan Allah, nədən insanları uşaqkən atasız və ya anasız, bəzən həm atasız, həm anasız, bəzi insanların yoxsulluğu ilə onlara bizim düşüncəmizlə əziyyət verir, bizim düşüncəmizlə, ha? Baxışımızla. Deməli, bu iki məsələ çox mühümdür. Bir yetimlər, bir də yoxsullar mövzusu. Hər bir insanın nəvazışa ehtiyacı var. Bu qaydadır da, belə bir qanundur. Nəvazışa ehtiyacı var. Və uşaqkən həmişə uşaqlar nəvazışı atadan, anadan gözləyir. Yəni, insanın o küçədən gedəndən bir təvəqqisi, ricası olmur axı. Ona görə, İslam əxlaqına görə, bir insan psixologiyasına görə biz uşaqkən övladlarımıza o sevgini hiss etdirməliyik. Ailədə çox tünd xasiyyət olasan, uşağı ilə qışqırasan, vurasan, yox. Onda o zaman uşaq uşaqkən o sevginin atadan, anadan, valideyindən gözləyəcək o sevgi vara, onun diləncisinə çevriləcək və onu kənarda axtaracaq. Və uşaqkən artıq o psixoloji travma alacaq və böyüdükcə bütün uğurlarına nəsə bir şey atmaq istədikdə, onsuz da heç atam, anam da heç məni uşaqlıqdan istəməyiblər. Neçə yaşa çatmış olsa belə, o davranış artıq o travma ki alıb, böyüdükdə belə onunla o da böyüyəcək, ged-gedə inkişaf edəcək. Ona görə bəşər nəvazişə möhtacdır, nəvazişə meyillidir, xüsusilə də qız uşaqları. Allah övladı olmayanlara oğul qız fərq eləməz, gözəl paylarını verməklə sevindirsin. Amin. Oğlan uşağı ilə qız uşağının çox fərqi olar, xüsusilə qız övladı olanlar, üzr istəyirəm böyüklərimlə, atıya çox bağlılar. Atanın həm oğlu, həm qızı olanı əksər dostlar, qardaşlarla, yoldaşlarla söhbət eləyəndə qızı olan o rəğbəti, qız uşağının atıya olan o istiliyi, nəvazişi bir Allahı cür deyil, bir başqa cür deyil. O səbəbdən xüsusilə qız uşaqları ilə bu sevgini ilk atadan görməlidir. Əgər ata qəddar olarsa, tünd xasiyyət olarsa, öz qız övladına qarşı sərt davranarsa, elə hər kənarda tumar çəkənə tez meyil eləyər. Gərək sevgi ilə onları biz doyurdaq.
O adam Allah heç kim yoxsulluğunla imtihana sınağa çəkməsin. Görürsən o yoxsulluğun acısını çəkəndə biraz gözü ilə biraz orada burada gözün tox olması daha mühümdür de. O səbəbdən biz övladlarımıza bu sevgini aşılamalıyıq. Yəni onlar uşaqkən atanın nəvazişinə ihtiyacı vardır. Bir 5 ildən 10 ildən sonra sənin diqqətli ihtiyacı var ha, amma uşaqkən o səndən o gözləntisi ki var ha, o zamanla itir. Zamanla, yəni bugün səndən misal olaraq da nə isə istəyirsə, növbəti il başqa bir şey. Yəni yaşa görə istəklər də dəyişir, arzular da dəyişir. O nöqteyi nəzərdən çalışan övladlarımızın hər yaşında onların yaşlarına uyğun olan atanın, ananın üzərinə düşən məsələlərdə son dərəcə diqqətli olsun. Mən buradan elə səsimizi eşidən bütün xüsusilə gənc qardaşlarıma, bacılarıma, yəni onlar ki gəncdilər və az yaşlı övladları var, xüsusilə övlada o sevgi, məhəbbət qayğısında diqqətli olsunlar. Və bu nəvazişin içərisində biz qeyd etdik ki, insan yaşından asılı olmayaraq nəvazişə meyillidir və möhtacdır. İnsan övladı içərisində, bəşər sinifində ən çox bu nəvazişə ehtiyacı olan və möhtac olan az yaşlı uşaqlardır. Amma bu yetim insanların, körpələrin, az yaşlı vaxtda atasız, anasız və ya həm atasız, həm anasız qalması və yaxud da ki, yoxsul, ac, əleykumussalam, çətin halda olması Allahın rəhmi ilə və onun mərhəmət hissi ilə ziddiyyət mi təşkil edir? Belə bir sual kimi qoyulmuş olsa, zahirdə aciz görünən bu iki zümrə əslində digər insanların imtihanının sualıdır. Yəni, imtihan sualıdır. Bizə bu yetimlər və xüsusilə yoxsul insanlar ümmətin içərisində, insanların içərisində aciz zümrə kimi görünməyinə baxmayaraq, əslində bunlar başqalarının imtihanının sualıdır. Yəni, əslində onlara görə bəşər, bizlər artıq imtihandayıq. Bu məsələlərdə diqqətli olmaq lazımdır. Bu mənada ki, bu duada ki keçir ki, Allahım, bugün məni yetimlərə rəhm edən və yoxsul insanlara yiyəcək nə isə verməyi nəsib et. Hətta Allahın Rəsulu sallallahu aleyhi və aleyhi və səlləm hədislərinin birində Kənzül Ümmal 3-cü cild 6200-ci səhifədə buyurur ki, Ətuhibbu ən yəlinə qəlbükə və tədruq hacətək. Məyər qəlbinizin yumuşalmasını, arzularınızın həyata keçməsini, gerçəkləşməsini istəməzsinizmi? Sual verir sahabələrə. Deyir, əgər qəlbinizin yumşalmasını və hacətlərinizin gerçəkləşməsini istəyirsinizsə, o zaman irhamil yetim vamsah ra'sahu və ət'imhu min ta'amikə yəlinu qəlbükə və tadruq hacətək. O zaman bir yetimin başına sığal çək və yediyindən ona da ver, belə olan halda sənin qəlbin yumşalar və hacətin də həyata keçər. Və digər yerlərdə baxmış olsaq, mübarək Qur'an-ı Kərimin Nisa surəsinin 10-cu ayəsində belə bir ayə şərif oxunur, keçir. Bismillahirrahmanirrahim. İnnellezine ya'kuluna amvalel yetama zulmen innema ya'kuluna fi butunihim naran seyasluna sa'ira. Şübhəsiz yetimlərin mallarını nahaq yerə haqsızlıqla yeyənlər
qarınlarına sanki bir od parçası daxil etmişlər. Qarınlarına od doldurub və onların yandırılması yaxın bir gələcəkdədir, yaxın bir gündədir. Yəni onlar ki haqsızcasına zülm edərək yetimlərin malını mənimsəyirlər, bu sanki öz qarınlarına bir od daxil edirlər ki, yaxın bir gələcəkdə, yəni təbii ki, qiyamətə işarə və ya elə dünyada yaşayarkən onun acısını çəkəcəklər. Və bir ayət-i şərifə də oxuyayım bu mövzu ilə bağlı, həm yetimlərin və həm də yoxsulların yer aldığı Quran-ı Kərimin Maun surəsi. Onlar ki, öz zəkatlarını verməzlər, zəkat verməyənlər haqqında xüsusi Quran-ı Kərimdə bir surə nazil olmuş. Bismillahirrahmanirrahim. Ərəeytəlləzi yükəzzibu biddin. Ya Peyğəmbər, dini yalan sayan o kimsələri gördün mü? Çünki Peyğəmbər dediyini qəbul eləmirdilər, deyirdilər şairdir, dəlidir, məcnundir və Qurandan deyəndə deyərdilər əsatirül əvvəl bu əvvəlkilərin elə nağıllarıdır, səndən qabaqçılar da gəlib belə nağıl danışıb. Biz bugün də cəmiyyətimizdə şahidi oluruq ki, deyirlər onun öz kitabıdır, biraz sadəcə belə deyək də, insan psixologiyasını yaxşı bilib, insanların psixologiyasından sui-istifadə edərək mi deyim və yaxud da insanları manipulasiya edərək belə fikirlər deyib. Bunları biz tarixdə yox, bu günümüzdə də görürük və hətta Peyğəmbərin öz dövründə də dediklərini inkar edənlər olduğundan Uca Rəbbimiz buyurur, Ərəeytəllədi yükəzzibu biddin, dini yalan sayan o kimsələri gördün mü? Ardıca buyurur ki, Fədalikəllədi yədu'ul yetim və la yəhullu alə ta'amil miskin. Onlar kasıba əl tutmazlar və yetimi də qovarlar. Yəni, dini yalansıdırlar, qəbul eləmirlər və yetimin malını mənimsəyərlər. Yəni, və yaxud da ki, bir yetim onlara əl açdıqda onu qovarlar və üstəlik də kasıba da əl tutmazlar. Ümumiyyətlə, bu ab-havada olmazlar. Deməli, biz Qur'an-ı Kerimdə digər ayət-i şərifədə var ki, وَأَمَّ الْيَتِيمَ فَلَا تَكْهَرْ وَأَمَّ السَّائِلَ فَلَا تَنْهَرْ Yəni, yetimi alçatma və yoxsul insanı da aşağılayacaq ifadələrlə söyləmə. Deməli, dinimizin bizə bu iki zümriyə, yəni ki, bir yetimlərə, bir də yoxsul insanlara son dərəcə nəvazışlı olmağa. Bəzən bəzi insanlar görürsən ki, bəzilərinə yuxardan aşağı baxır. Məsələn, indi müəyyən vəzifədə olduğuna görə, mülkü, varı, dövləti, sərvət olduğuna görə, amma kimin əvvəli, kimin axırı? Bəzən görürsən ki, həyat yaşadığımız dövrdə bu şeyləri bizə də imtihan verir. Deməli, günümüzün duasında birinci duamız xülasələşdirək. Bu oldu ki, Allahım, bugün məni yetimlərə rəhm edən və yoxsul insanlara əl tutan və bir də salamı ucadan verənlərdən qərar ver. Salam təbii ki, bildiyimiz kimi Allahın adlarından biridir. Hədislərdə keçir, وَلِسَّلَامِ سَبْعُونَ səvabən. Deməli, salamın 70 savabı var. Onun 69-u verənindir, biri alanındır. Əl-vahid və tis'un lil-mubtədəi və əl-vahid lir-rad. Deməli, tis'u və sittun 69-u verənindir, biri isə alanındır. Niyə görə verənin alandan savabı çoxdur? Çünki bəzi insanlar hətta salam verməyi özünə sığışdırmır. Deyir o, kim mən, kim ona salam. Bəzən görsən, birinə görsən, belə can dərdidir. Elə bil ki, salam versə, elə bil ki, bunun varı, dövləti talan olacaq, tarumar olacaq.
O səbəbdən salam verən əslində mütəvazilik, təvazökarlıq göstərdiyinə görə o insani baxımdan sadəliyini göstərdiyinə görə savabı buyurulur vəlissəlami səbunə savabən tis'u və sittun lil muftədəyi onun 69-u verənindir vəl vahid li rad biri isə salamı qaytaranındır və çalışağın salam verəndə də gözəl bir şəkildə vaxtımız keçir deyə mən ayət-i şərifələri oxumuram Quran-ı Kərimdə ayət-i şərifə varmızdır ki biri sizə ümumiyyətlə izada xaltun buyutən əgər bir evə daxil oldunuzsa ora evin əhlinə salam verin və salam verildikdə də onu gözəl bir şəkildə alın. Məsələn tutaq ki birisi sizə salam deyibsə sən salamun aleykum biraz artıq. Biri əgər salamun aleykum deyibsə əssəlamu aleykum və rəhmətullah. Biri bu cür deyibsə məsələn sən biraz da məsələn, əssəlamu aleykum və rəhmətullah və bərəkatuh. Bir sözlə sənə salam verəndən daha bir gözəl şəkildə ona sən neynə dinən? Qaytar dinən. Bəli, bu salam haqqında idi və bir də dördüncü, duanın dördüncü bəndində Allahım bugün mənə yaxşı insanlarla həm söhbət olmağı nəsib elə. Çünki pis insanın danışığı pis olar, rəftarı pis olar. Görərsən, cəmiyyətimizdə belə halla biz qarşılaşmışıq da. Biri, məsələn, söyüşdürəndir, nalayiq ifadə işlədəndir. Amma elə bir dairəyə, elə bir mühitə düşür ki, məsələn, orada görür ki, bütün, belə deyək də, hamı söyüşdür. Və başlayır həmin söyüşdürmə bu insan da adiləşir. Onların yanında, sonra elə onlardan ayrılanda da başlayır. Amma biri əgər deyək xoşa gəlməz sözlər, nalayiq ifadə işlədən idisə, elə bir dairəyə, elə bir cəmiyyətə, elə bir mühitə düşür. Bu söyəndə oradan deyirlər ki, bu yaşım var, adım var, sanım var, bu nə söz deyil, nə hərəkət. Ged-gedə özündə o ifadələri neynəyir, yığışdırır və düzəlir. Deməli, yaxşı insanlarla dostluq etmək, yaxşı insanlarla həmsöhbət olmaq insanın formalaşmasında, bir şəxsiyyət kimi formalaşmasında və Allaha gedən yolda ona istiqamət verici mühüm səbəblərdən biridir. Onun dəyişməsi üçün mühüm səbəblərdən biridir. Allahdan diləyək günümüzün duasında qeyd olunduğu kimi, Allahım bugün məni yetimlərə rəhm edən, yoxsul insanlara onların ehtiyacını qarşılayacaq nələrinsə verilməsini və salamı ucadan verməyi və bir də yaxşı insanlarla həmsöhbət olmağı, yoldaşlıq, dostluq etməyi, qardaşlıq etməyi mənə nəsib elə. İlahi Pərvərdigara, bu ayda tutulan orucları, qılınan namazları qəbul elə. Bizlərə bu ayın ibadətlərini, orucularını tutmaqda güc, qüvvət ət elə. İlahi, bütün əsgərlərimizi yağışlı havadır, soyuq havadır. Allah öz pənahında saxla cinən. Bütün şəhidlərimizə rəhmət elə. Amin. Atalarına, analarına səbir ver. Amin. İlahi qazilərimizə acil şifa inayət elə. Amin. Allah bu Ramazan-əl-mübarəki və xüsusilə bu sabahları bizə az görməcənən. Amin. İlahi Pərvərdigara bu Ramazan-əl-mübarəki ömrümüzün axırıncı Ramazanı qərar vermə. Amin. Allah günü gündən bu dostluğumuzu, bu qardaşlığımızı, bu səmimiyyətimizi artır cənən. Amin. Bir-birimizə qarşı olan qəlbimizdə kini, küdurəti, şeytənəti, vəsvəsəni kənar elə. Amin. Allah cəmiyyətimizi bir-birinə səmimi və mehriban qərar ver cənən. Amin. Allah cümləmizə halal, minnətsiz ruzilər nəsib elə. Amin. Allah mərdi namərdə möhtac eləmə. Amin. Allah sənə qəlbimizdə olan hacətlər acahdır, söyləməyə nə hacət? Allah qəlbimizin dərinliyində olan
hacətlərimizi rəva elə. Amin. İlahi Pərvərdigara iltiması dua edənlər var, ad aparmırıq həm bizdən, həm sizdən. El duası cəmaatla birlikdə olarkən dua etmələrini istəyiblər. Allah, dərdi bilinən, bilinməyən, evlərdə, xəstəxanalarda olan xəstələrimizə acil şifa inayət elə. İlahi Pərvərdigara övladı olmayan, övladı arzusunda, həsrətində, intizarında olanlara oğul qız fərq eləməz gözəl paylarını verməklə sevindir günə. Allah zəmanı imamımızın zuhurunda təcil elə. Amin. Etdiyimiz duaların qəbuluna Peyğəmbər və onun pak əhl-i beyti haqqında üç ucalı sələvat zikr elə. Allahümmə səllə Muhammed və ali Muhammed. Sələvat. Allahümmə səllə Muhammed və ali Muhammed. Dualarımızın, ibadətlərimizin, itaatlərimizin tutumumuzun suları ali dərəcədə qəbul olması üçün salavat. Allahümmə səllə Muhammed və ali Muhammed. Elmimizin, elmimizin, şükrümüzün, ibadətimizin, itaatimizin gün və gün artması üçün salavat. Allahümmə səllə Muhammed və ali Muhammed. Bu zaman ağabeyin təhsilimizin, onun razıların qəlbimizdən qəbul olması, düşkənlərini aradan yıxması üçün salavat. اللهم صل على محمد وآل محمد. Hacətlərimizin rəva olması, dualarımızın müstəcab olması, iltiması dua edənlərin dualarının qəbul olması üçün اللهم صل على محمد وآل محمد. Həmçinin Ramazan ayının gündəlik dualarını tövzih izah elədilər. Özünün ailəsini salamətdiyi üçün, elmini əlmini artması üçün, elmini mələkətdə olması üçün salavat. Allahümmə səllə ələ Muhammed və ali Muhammed. Ağsaqqallarımızın da salamətdiyi üçün salavat. Allahümmə səllə ələ Muhammed və ali Muhammed. Salamətdiyi üçün salavat. Allahümmə səllə ələ verici və eyni zamanda da biraz adam bu bəzi şeyləri görəndə sevincindən kör gəlir. Sübhün bıçağında Kərbəla Ömər Ağamir bu 85-86 Hacı Füzuli əzrimiz saqqallar ki aramızdadırlar, sübh çağı gəlib atırlar. Bu biraz doğrudan da necə deyim, onların həm imanının göstəricisidir və eyni zamanda biz gənclərə bir növ örnəkdir, ibrətdir ki, bu yaşda cavan məsələn də biz yaşda olanlar, 30-40 yaşda olan durub gəlir. Amma həşəndən yaşı yuxarı olan əzizlər, bunlar üçün həqiqətən də yağışlı bir havada, soyuq bir havada durub gəlmələri həm qürur vericidir, eyni zamanda da biraz sevinc, belə deyək də, o hisslərlə insan qərq olur. Allah bu səmmiyyətimizi, bu birliyimizi əlimizdən almasın. Amin. İndi səhər sövbün uçağında hərdən bir-iki nəfər gözəl mülkiliyəndəyir. İnşallah çıxanda bir hərdən xəbərdarlıq edəyərik ki, növbəti dəfə biraz olmasın. Peyğəmbər alıb Peyğəmbərə və bu cəmimizin günü-gündən artmasına və bu səmmiyyətimizin günü-gündən möhkəmlənməsindən ötürü Peyğəmbər adı Peyğəmbərə sələvat zikr edir. Allahümmə səllə ələ Muhammed və ali Muhammed. Allah qəbul edəsin, Allah qəbul edəsin. Sözlərimi necəsiz təhsil, Allah kömək olsun, zəhmətli. Thank you.
cesedi kesme yolu. Allah kömür size. Sizin duanızı inşallah hem de onların birinde hayatında mürküdesen de o meyrazı getir. Allah bize ruhunu gördüğünü biz görebiliriz. Çünkü tanışım onu esrarı. Yani biraz o meyrede tanıştırasın. Sen olsun, sen olsun. Ben de bir de bakarım. Ben de bir de bakarım.